gözlənilməmiş bir anda oldu. Yani heç kim bilməzdi, yani bu əhaliyə, yani bilmirdi heç kim ki, yani bu olacaqdı. Hamı uzanmışdı yerə, elə o moment çıxışmaya, mən də girdim bura, yaxınlıqda işləyirəm mən də. Birinci bacım gilə keçdim. Keçən kimi baxdım ki, yezdəm qaş üstünə ki, anam yaralıdır. Yaxınlaşdım ki, rəhmətə gedir. Hadisə qəfildən gəldi göynə, mənim yoldaşım qəlpə yarası aldı, iki dənə qəlpə yarası aldı, bir də nəvəmin üzünə xəsarət yetirildi. Rübbultu səsi eşidildi, bir dənə düşürən kimi bir haradasa 30 dənə, 25 dənə. Part-part-partladı, kənd elə bir ki, köşdü daha yerindən. Xəbər aldı, qışqırışma, səs yüyü yarandı. Dedilər, qardaşın da evinə düşüb. Gəldik ki, burada ölüm olub, yaralılar var.